Bədən tərbiyəsi və idman günü münasibəti ilə Azərbaycan Ağır Atletika Federasiyası iki şəhər, Sumqayıt və Bakıda universal ağır atletika komplekslərinin açılışını edib. Sumqayıtdakı kompleksin açılış mərasimində AAF-ın birinci vitse prezidenti Tofiq Heydərov, həmçinin federasiyanın rəyasət heyətinin üzvləri iştirak ediblər. Lent kəsildikdən sonra qonaq və rəsmi şəxslərə kompleks barədə ətraflı məlumat verilib. Qeyd olunub ki, burada eyni anda 50-yə yaxın ağır atlet, bodybuilding, powerlifting, crossfit və digər güc idman növləri üzrə idmançıların məşq etmək, yarışlara ən yüksək səviyyədə hazırlaşmaq imkanı var. Kompleksdə paltar dəyişmə otaqları, xüsusi idman geyimləri və vitaminlər stendi, futbol meydançası və digər otaqlar da xidmət üçün istifadəyə verilib. Daha bir açılış isə günün ikinci yarısında baş tutub. Zirvə Beynəlxalq İdman Klubları və Azərbaycan Ağır Atletika Federasiyasının birgə layihəsi şəhərin Azadlıq prospektində inşa edilmiş universal ağır atletika kompleksidir. Açılış mərasimində AAF-ın vitse-prezidenti, Milli Olimpiya Komitəsinin baş şatibinin müavini Azər Əliyev iştirak edib. O, lenti kəsəndən sonra burada yaradılan şəraitlə tanış olub. Ona məlumat verilib ki, kompleksdə ağır atletika, bodybuilding, powerlifting, crossfit və fitnesslə məşğul olmaq üçün bütün şərait yaradılıb. Məkanda gün ərzində 500-ə yaxın idmançının peşəkar məşq etmə imkanı var. Bildirək ki, kompleks ən müasir avadanlıqlarla təchiz olunub. Hər idman dövünə fərdi yanaşma tətbiq olunub. Burada tanınmış idmançılar, müxtəlif güc idman növlərində uğur qazanmış atletlər, təcrübəli həkim və masajçılar, məşqçilər çalışacaqlar. AAF-ın birinci vitse prezidenti Tofiq Heydərov müsahibə zamanı bugünə qədər 20 zalın açıldığını və bu prosesin davamlı olacağını da diqqətə çatdırdı. Biz federasiya olaraq artıq 20-ci belə zaldır ki, biz Respublikamızın bölgələrində açırıq. Yəni, artıq biz bu günləri Bakıda və Sumqayıtda iki belə zalımızın açılışı oldu. Bu zallarda ilk dəfə olaraq ağır atletika idman növü ilə yanaşı, ağır atletikaya aid olan, yəni bu idman növünə yaxın olan idman növləri içində biz çalışırıq ki, şərait yarada, məsələn, powerlifting, bodybuilding, yəni digər ağır atletika idman növləri içində burada şəraitlər qurulmuşdur. Yəni, bu kompleksimiz digər komplekslərimizdən çox fərqli olacaq. Burada əsasən bizim idmançılarımızın, mütəxəssislərimizin işinə təmin edilməsi və ağır atletikanın Respublikamızda kütləviliyini, yəni kütləviliyinə nail olmaq üçün bu zallar nəzərdə tutulub. Bugünkü açılan bu zallarımızda ən azı 10-a yaxın məşqçimiz fəaliyyət göstərəcək. 500-dən artıq idmançı qəbul edə biləcək. Düzdür, tək ağır atletika ilə yanaşı, bayaq qeyd etdiyim idman növləri ilə də bizim vətəndaşlarımız burada məşğul ola biləcəklər. Keçən il bildiyiniz kimi biz digər idman cəmiyyətlərinin zallarını, bütün Respublikada olan zalları təmir etdik və onlara demək olar ki, federasiya tərəfindən 500 min manatdan artıq bu illər biz təkcə ağır atletika avadanlıqları ilə təsis etdik. Belə zallar da bu ilin sonuna qədər, yəni nəzərdə tutulub ki, 10 zal açılsın. Gələn ay daha iki zalımızın açılışı nəzərdə tutulur. Lerikdə və Şamaxıda bizim iki zalımızın açılışı olacaq. İnanırıq ki, hər iki universal ağır atletika kompleksləri ölkədə güc idman növlərinin inkişafına və təbliğinə böyük təkan verəcək.